Salam dostlar, hər birinizi xoş gördük. Sizinlə mən Müzəffər İsmailim. Salam dostlar, hər birinizi xoş gördük. Sizinlə mən Müzəffər İsmailim. Bugünkü videomda sizlərə ikinci əl obyektiv alarkən nələrə diqqət etməlisiniz, bununla bağlı məlumat verəcəm. Deməli, əksər dostlar ikinci əl avadanlıq alarkən tərəddüd edirlər, bilmirlər neyi necə edək, hansını alaq deyə. Və ən böyük problem də ondadır ki, əksər insanlarda o fikir formalaşıb ki, tipa ikinci əl avadanlıq alırsansa kimsə səni aldıracaq və yaxud da keyfiyyətsiz məhsuldur. Bununla bağlı əvvəl bir video çəkmişdim, ikinci əl fotoaparat alarkən nələrə diqqət etməlisiniz deyə. Buna videonun baxmaq üçün sol küncdə çıxacaq yerdən tıklayıb baxa bilərsiniz. Və indi sizə ətrafı məlumat vermək istəyirəm ki, ikinci əl obyektiv alarkən nələrə diqqət etməlisiniz, nələri nəzərdən qaçırmamalısınız, bilməlisiniz ki, sizi heç kim aldatmasın. Həmçinin də qiymət fərqini nəzərə alsaq, ikinci əl məhsulla birinci əl məhsul arasındakı qiymət fərqi həddindən artıq çoxdur. Obyektivlərin ümumi qiymətini yəqin ki, əksəriyyətiniz bilirsiniz. Məsələn üçün 2000 manatlıq bir obyektivin qiyməti ikinci əl olanda 1500, 1400, bəzən 1200-ə qədər düşür. Yəni qiymət fərqini nəzərə alsaq və keyfiyyəti, əgər siz bu avadanlıqdan başınız çıxırsa, əlbəttə ki, heç kim işləməyən bir şeyə pul verəcək deyil və gedib yerində yoxlayacaq. Hər şey olur, yenidən elə də fərqlənmirsə və yaxud da işinizə bir mani olacaq bir tərəfi yoxsa bu avadanlığın, nəyə görə də onu nisbətən az pul verib almayasınız. Deməli, ilk öncə ikinci əl obyektiv alarkən nələrə diqqət etməlisiniz, nüansları bir-bir sayaq. Görünüş məsələsi, xarici görünüş həqiqətən önəmlidir. Məsələn, istər Canon olsun, istər Sony və yaxud da Sigma obyektivləri fərqi yoxdur. Onların xarici görünüşü həddindən artıq önəmlidir. Məsəl üçün, belə izah edeyim fikrimi. Sigma 20 mm-ni alarkən bu rezinlərin ağarıb-ağarmaması, bodydə hər hansı cızıqların olub-olmaması, bu kimi nüanslar önəmlidir. Sonra ikinci diqqət etməli şüşədə cızığın olub-olmaması. İkinci ən çox diqqət etməli olduğunuz məqamlardan birisi avtofokusdur. Hər hansı bir nəsnəyə, məsələn, tuşlayıb, elə deyək, avtofokusun cəldliyini və s. nüansları mütləq yoxlamalısınız. Minimum diafragmada dəqiqliyi verirmi, fokusu tuturmu? Minimum diafragması, məsələn, bunun 1.14-dür, f1.14-dür. 1.14 diafragmada çəkirsiniz və obyekti yaxınlaşdırıb dəqiqliyini, çotkliyini baxırsınız və maksimum diafragması 16-dırsa, 18-dırsa, bunda da dəqiqliyi, avtofokusunda hər hansı problem varmı, yoxmu? Həmçinin video rejimdə aparatın çəkib-çəkməməsi və s. nüansları mütləq yoxlamaq lazımdır ki, yəni ən azından istifadə etdiyiniz obyektiv düzgün fokusu verirmi, avtofokusu işləyir, işləmir, bu kimi nüansları hər hansı problem olmasın. Bundan başqa əksər insanların dediyi bir şey var. Əksər insanların düşündüyü də odur ki, ikinci obyektiv alarkən tamam avtofokusu işləyir, sonra deyək, xarici görünüş cəhətdən bir problem yoxdur. Digər toxumalı olduğumuz nüanslardan birisi də, məsələn, bu kimi problemlərin avtofokusunda bir problem yoxdur. Sonra sizə deyim, xarici görünüşcə olduğu kimi yerindədir. Diqqət etməli olduğumuz obyektivin şüşələrinin təmizliyidir. Bunu yoxlamağın ən asan üsullarından birisi, indi digər obyektiv üzərində sizə göstərəcəm, Sigma 85 mm. Bunu yoxlamağın ən asan üsullardan birisi ilk öncə xaricdən belə baxıb bilmək biraz da çətindir. Ona görə də işığa tutursunuz obyektivi. İşığa tutub həmin o sağdan sola əgər ön şüşə və arxa şüşəni buranı belə deyim obyektivi təmizləmək üçün öz bezləri var. Onunla təmizlədikdən sonra işığa tutduq. Ortada hər hansı bir toz filan görmürsünüzsə, deməli obyektivin içində toz filan heç nə yoxdur. Belə deyək, silib təmizlədikdən sonra nəyə görə deyirəm? Çünki ola bilsin ki, bu şüşənin üst tərəfində qalan tozdur, o içində görsənmək. Onu da ki, əlinizlə belə deyirsiniz, yəni əgər o getmirsə, deməli içində olan bir tozdur. Ən birincisi xarici görünüşdür, belə ki, yəni çox istifadə olunub-olunmamadığından buna görə bilmək olar. İkincisi avtofokus məsələsidir. Dediyim kimi, hər hansı bir nəsnəyə minimum diafragmada, maksimum diafragmada
foto qoyub çəkirsiniz, F1.4, F16 və s. çəkdiniz fotonu, fokusun dəqiqliyinə baxırsınız, həmçinin video rejimində bunu yoxlayırsınız, video hər hansı bir nəsnəni izləmə rejimində yoxlayırsınız ki, video çəkirsiniz, onunla avtofokus işləyir, işləmir. Birinci iki dənə arda-arda belə deyək, foto qoyursunuz və yaxud da nəyisə bir nəsnə stəkan qoyursunuz, onlar birinci öndəkinə fokusu verirsən, sonra arxadakinə ki, bunların fokusu belə deyək, işləyib işləmədiyini biləsiniz. Üçüncü, içindəki toz məsələsidir, onu da dediyim kimi işığa tutub öyrənirsiniz, yəni işığa tutduz, içində toz olub olmadığını. Sonra diqqət etməli, məsələn, obyektivi tutaq ki, aldız, sonra hər hansı bir problem məsələsi var, sonradan çıxan problemlər ola bilər. Bu ki, bu problemlər əsasən, belə deyək, nə ilə bağlı ola bilər deyə. Obyektivi qorumaq lazımdır, əlbəttə ki, istifadə. Məsələn, obyektivin body ilə girmək yerinə çox vaxtı su düşür, bu yana bilər və s. Bu kimi nüanslara diqqət etmək lazımdır. Əldən sıxalanda, əgər obyektiv əldən yerə çox güclü bir şəkildə düşsə, məsələn, obyektivi buraxdım, yerə düşdü. İçində ola bilsin ki, hər hansı bir avtofokus sistemi zədələnir və avtofokusun da problem yaranır. Bu kimi nüanslara diqqət edin və ən əsası dediyim kimi, heç vaxt satıcının tipa, sən hər şeyin yenisini almalısın, bu kimi fikirləri ilə mən razı olmamışam. Mən hətta elə olub ki, Amerikadan, eBay-dan belə obyektiv gətirmişəm və orada satıcının qeyd etdiyi nəsnələrə, qeyd etdiyi ilə vurğuladıqlarına həmişə diqqət etmişəm ki, nəyi necə qeyd edib. Yəni, tozu yoxdur, filan yoxdur, amma gəldikdən sonra hər hansı bir problem bir dəfə olub cəmiyə, haradasa bir 10 dəfəyə yaxın obyektiv almışam, bir dəfə problem olub, onda da belə deyək, satıcı ona xərclənən pulu, usta, məsələn, tutaq ki, bunun obyektivin içində toz var idi, təmizlənməsinə 20 manat kimi 20-25 manat pul istəmişdilər və onun artıqlaması ilə satıcı qarşılanmışdı, dollarla kartıma göndərmişdi. Yəni, xaricdən belə almaq, əgər ingilis diliniz varsa, orada qeyd olunanları detalları ilə özünüz bilirsiniz, xaricdən almaq problem deyil. Bundan başqa, dediyim kimi, zənnimcə hər hansı bir toxunmadığım bir mövzu yoxdur. Obyektivin əsas, obyektiv olarkən ən çox da sizin işinizə yarayacaqmı? Bu məsələyə diqqət edin. Çünki əksər insanlar bu məsələdə yeni başladıqlar üçün təcrübəsizdir. Bilmirlər, nə çəkiliş edəcəksiniz? Ən önəmli olan qisimlər bunlardır. Nə çəkiliş edəcəksiniz? Və sizin alacağınız obyektiv bu sizin çəkilişlərinizə, sizin standartlarınıza cavab verirmi? Bunlarla ilk öncə dəqiqləşdirin, sonra obyektivə pulu ayıran yatırım edin. Və dediyim kimi, hər zaman hər şeyin yenisi düzdür, yaxşıdır, əlbəttə ki. Amma sırf yenisi, insan var ki, məsələn, obyektivi 1 ay, 15 gün, 20 gün və yaxud da 2 ay işlədir, satır. Təzə kimi, yenidən bir fərqi yoxdur. Yenidən bir fərqi yoxdursa, nəyə görə 1900-2000-lik obyektivdir tutaq ki, siz buna 1500, 1000 manat, 1200 verib almaq imkanınız varsa, nəyə görə də almayasınız? Dediyim şeylərə fikir versəz, nüansları bir-bir hamısını saydım, mövzu ilə bağlı hər hansı bir suallarınız varsa, mütləq rəy bölümündə yazın, kanala abunə olub dəstək olmağı unutmayın. Sizinlə mən Müzəffər İsmailov, uğurlar, gələn görüşlərdə görüşərik. Bye-bye.